Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bakıda məşhur supermarketlerden birinde gənc oğlan qəfil dünyasını dəyişib. Oxu 24 com reportu istinadən xəbər verir ki, hadisə yerinə təcili tibbi yardım çağırılıb. Hadisə ilə bağlı sosial şəbəkələrdə yayılan videoda mərhuma tibbi yardım göstərən həkimlər tənqiq olunub. Sosial şəbəkə istifadəçilərindən biri isə qeyd edib ki, tibb işçiləri cəmi 5 dəqiqə ərzində gəlsələr də 45 dəqiqə müddətində gəncin ürəyi səhv masaj edilib. Bakı şəhəri təcili və təxirəsalınmaz tibbi yardım stansiyasının baş həkimi müavini İradə Əliyeva reportu açıqlamasında bildirib ki, hadisə ilə əlaqədar 103 çağrı mərkəzinə çağırış daxil olub.